Bakir müəllim, biz sizi bugünün məcnunları sırasında təqdim elədik. Bugünün məcnunları deyəndə düşünürük 60-cı illərdən sonra bizim 70-ci illərdə səhnəmizə gələn opera səhnəmizə istedadlı məcnun obrazı yaradıcısı olmuş müğənniləri, aktyorları nəzərdə tuturuq. Və orasını da eşitmişik ki, sizin opera səhnəsinə gəlməyiniz, ümumiyyətlə musiqiyə gəlməyiniz tam bir təsadüfün nəticəsində olub. Ona görə də istəyirəm elə söhbətimizi buradan başlayaq. Düzü 1958-ci ildə Ağlama gəlmiş Azərbaycan opera sənətkarlarının bir qrupu, onların içərisində Bəhram Mansurov olmaqla Ağdam Mədəniyyət evində konsert verədilər. Biz də bu konsertdə iştirak edirdik. Sonra Bəhram müəllim deməli Ağdam rayonuna gələrkən həm də düşünürdü ki, Ağdamda gözəl səslər həmişə yetişir. Ona görə soruşur ki, burada yaxşı səslər həmişə olub, indi kim olar? Belə bir qərara gəlirlər ki, o vaxt mən zavodda işləyirdim. Mən mədəniyyət evinə gələndə tanımadığım, birinci dəfə gördüyüm şəxslər. Sonra başa düşdüm ki, bunların içərisində Əli Hüseyn Sadıqov, Külxar Həsanova, Rubaba xanım Muradova, bizim görkəmli rejissorumuz Sultan Dadaşov, bir də bizim hazırki Bəhram müəllim. Bunlar mənim səsimi yoxlamaq üçün belə qərara gəldilər ki, mən bir şey oxuyam. Bəhram müəllim rast muğamını çaldı. Mən bu rast muğamını bildiyim kimi oxudum. Sonra bunlar mənə bir söz demədən gəlir qayıtırlar Bakıya. Bakıya gələndən bir neçə. Onlar da təxminən bir ay keçmiş belə bir telqrama. Bizim deməli zavodun direktoruna ki, Bakir Həşimovu xahiş edir, Azərbaycan Opera və Balet Teatrına göndərəsiniz. Orada yoldaşların məsləhəti ilə mən 58-ci il 1 mart ayında Opera Teatrına gəldim. Görmədiyim birinci dəfə adamlarla rastlaşdım. Teatrın direktoru Fikrət Əmirov idi. Mən 3 gün oxudum. Deməli, məni 3 gün yoxladılar. Bu yoxlayanlar içərisində bizim ən gözəl xanəndələrimizin, deyərdim ki, atası Seyir Şüşünski iştirak edildi. Gözəl müğənni, həm də Azərbaycan müğənnilərini çox dəqiq bilən müəllim, deməli, 3 gün məni eşitdi. Bunların arasında böyük tarzanımız Qurban Primovda var idi. Bəhram müəllimin təşəbbüsü ilə mən opera teatrına qəbul olundum. Görkür buradakıların nəyəsə mənim səsimin xoşları gəldi. Deməli biz 58-ci ildən mart ayının birindən operada işləməyə başladıq. Məcnun rolündə nə vaxt çıxmışsınız ilk dəfə? Məcnun rolunda ilk dəfə oktyabr ayının 26-sında